Azərbaycan əsilli Türkiyəli biznesmen Mübariz Mənsimova İstanbul Məhkəməsinin qərarı ilə 5 il müddətinə cəza verilib. Oxu Azın məlumatına görə məhkəmə qərarı ilə o bu müddəti ev dustaqlığında keçirəcək. Qərara əsasən Mənsimova elektron qolbaq taxılacaq və bu vasitə ilə onun hərəkətləri izləniləcək. Qeyd edək ki, məhkəmədə Mənsimovun FETÖ terror təşkilatına qəsdən yardım etməsi sübut olunub.